Müdafiə Nazirliyinin Rabitə İnformasiya Texnologiyaları və Kiber Təhlükəsizliyi Baş İdarəsinin Kiber Təhlükəsizliyi Əməliyyatları Mərkəzinin açılışı olub. Müdafiə Naziri Zakir Həsənov açılışda iştirak edib. Ən yeni texnoloji avadanlıqla təchiz edilən mərkəz Azərbaycan ordusunun informasiya-kommunikasiya texnologiyaları mühitinə fasiləsiz müşahidə və nəzarət həyata keçirməklə kiber təhlükəsizliyi təmin edəcək. İnkişaf etmiş ölkələrin qabaqcıl təcrübəsi nəzərə alınmaqla yaradılan mərkəzdə informasiya-kommunikasiya texnologiyaları və komanda idarə etmə sistemlərinin davamlı izlənilməsi və idarə edilməsi, təhdidlərin vaxtında aşkar olunması, rəqəmsal araşdırmalar, elektron təhlükəsizlik yoxlamalarının aparılması və digər fəaliyyətlər icra ediləcək. Müdafiə Naziri Azərbaycan ordusunda kiber təhlükəsizlik tədbirlərinin daha da təkmilləşdirilməsi ilə əlaqədar komandanlıq qarşısında müvafiq tapşırıqlar qoyub.